Teşekkür ederim. Ben bir bağışlayayım, biraz cisim ağrı nasazlığı var. Ona göre biraz sesim de özürlü sayın. Ben doğrusu Arzu Hanım, Aslan İsmailoğlu. Danıştığı, nəql etdiyi hadisə ölkədə hüquq sistemini, məhkəmə sistemini, prokurorluq sistemini necə iflic bir vəziyyətinə düşdüyünü canlı, bariz şəkildə ispat elədi. Hərçənd ki, biz, keçmiş siyasi məhbuslar bunu daha yaxşı, Əvəz bəy, mən, digərləri daha yaxşı bunu şahidik. Öz misallarımızda bunu şahidik. Və biz də Əvəz bəy, canlı bir praktik olaraq bu məhkəmə proseslərində sizin dediğiniz kimi o hakimlere, prokurorlara təsir etmeye çalıştık. Yani onlar için elimize düşen bir fırsat idi ki, maariflendirici iş yapar. İlqar Bey, İlqar Məmmədovna biz dəfələrlə rastlaşmışıq, dəfələrlə məhkəmə proseslərində. Yani biz elə bilin ki, bir məktəbin məzunlarıyız. Oradan da biz oradan çıxardık ki, görüşə də gedə bilmədim. Amma mən İlqar Məmmədovun eşidəndə ki, azadlığa çıxıb 5 il yarımdan sonra. 5 il 6 aydan sonra doğrudan bu bizim kəndimizdə ən tanınmış siyasi məhbuslarından ən çox çəkən, ən çox zindanda oturan idi orada. Mən nə qədər sevindiyimsə, bir iki qat bir bəlkə də biraz qorxu hissi də yarandı ki, tək ki bu sevinç eyfariyası biraz məni qorxudur. Yəni dərhal bizim o yəni biz birinci dəfə deyil, ikinci dəfə deyil görürük ki, dərhal onun heç 1 gün, 2 gün, 3 gün keçmir. Görürsən yenə tanınmış, yenə də az çox aktiv fəallarda kimlər səhv olunub və digərləri. İndi Allah eləsin ki, bu baş verməsin. Mətbuatla bağlı, saytlarla bağlı, bağlanması ilə bağlı. Əlbəttə ki, bu bir daha bayaq Aslan müəllimin dediyinə tamamilə uzlaşdı. Yəni bu göstərdi ki, bir qisim insanların telefonlarla həll olunur, məsələn. Bizim harici qonaqları əvvəla salamlamaqla yanaşı, mən bilirəm ki, onlar bizdən də daha yaxşı real vəziyyəti bilirlər. Bilirlər real vəziyyət nədir? Ölkədə qanunsuzluq tam hökm sürməkdədir. Və qanun, yəni ki, bir-iki nəfərin kabinetlərdəki telefon zənglərlə həll olunur. Və belə vəziyyətdən biz necə çıxa bilərik? Yenə də mən bizim hamımızın istəklisi Mehman müəllim kimi bizə optimistəm. Yəni mən də ondan baxmayaraq bütün çətinlikləri keçib, ancaq o optimist ruhda biz davam etməliyik. Bu cür maarifləndirici və bu cür belə görüşlərimizi əlimizdən gələni əsirgəməməliyik. İstər bəyanatlar, istər müraciətlər. Bu bizim ölkəmizdir. Mən sizinlə tamamilə razılaşıram. Xaricdən, səfirlikdən, köməyə heç bir ehtiyacıqdır. Özümüz, öz ailəmizdə, daxildə başa salmalıyıq, tərbələndirməliyik, adam eləməliyik. Deməli, belə olmaz. Bu cür dediyin kimi sənlə insanların taliyini məhv eləmək olmaz. 10 illər, 20 illər türmələrdə çürütmək olmaz. Bəli, səsimiz eşidilənə qədər danışmalıyıq. Ona görə də biz əlimizdən gələni etməliyik. Mən təşəkkür edəm hamınıza və Allah hər birinizə həm cismən, həm ruhən can sağlığı versin ki, biz səbirlə irəliləyək. Təşəkkür.